Salam, tam üstü qüvvətin xassələri mövzusunu davam etdiririk. Tapşırıq 10. Sadələşdirin deyir. Deməli, əsaslar eyni olan qüvvətlərdir. Bir-birini hasil edir. Bunu sadələşdirmək üçün əsas yazılır, üstlər toplanılır. 12, çıx 5, çıx 3. Bərabərdir. A-nın üstündə 12-dən 5 çıxanda 7, 7-dən də 3 çıxanda qalır 4. İkincidə, əsaslar eyni olan qüvvətlərin bölünməsidir. Deməli, bu zamanda əsas yazılır, üstlər bir-birindən çıxılır. 12, çıx, mənfi 2. Bərabərdir. Bu da eləyir A üstündə 10, 4. Üçüncüsündə yenə bölünmə olduğuna görə üstlər çıxılır. B-nin üstündə mənfi 3 çıxılsın 6. B-nin üstündə mənfi 3-dən də mənfi 3 çıxılsın 6 da eləyir mənfi 9. Üçüncüsündə əvvəlcə mötərizəni 2-yə hesablayıram. A-nın üstündə deməli 2 ilə mənfi 2-ni toplayanda islah gedir, yəni 0 eləyir. Burada təkcə qalır A üstündə mənfi 3 bölünsün. A'nın üstünde mənfi 6. Bunda da yazıram A'nın üstünde mənfi 3. Çıx mənfi 6'dırsa üstüne gəl 6 eləyir. Bu da eləyir A'nın üstünde müsbət 3. Çalışma 11'de deyir ki, sadələşdirin. Deməli, sadələşdirmək üçün burada ədədlər, əmsalları 1 vurmalıyam, A'ları 1 qruplaşdırmalıyam, B'ləri 1. Deməli, burada mən yazmalıyam, belə 2 tam onda 5'i vurmalıyam 6'ya. A üstü 2'ni vurmalıyam A'ya. B üstü mənfi 2'ni də vurmalıyam. B üstü 4'ə bərabərdir. 2 tam onda 5'i 6'ya vuranda eləyir. 33 ya da 12, 3 ya da 15. A'nın üstündə burada da 1 var. 2 ilə də 1'i toplayanda eləyir 3. B'nin üstündə də B mənfi 2'dir. 4'dür. Mənfi 2 ilə də 4'ü toplayanda müsbət 2 eləyir. İkinciyə baxsam. Yenə də burada ədədləri əvvəlcə yazıram. 5'də 3 vurulsun 6'da 5. Sonra A üstü mənfi 3. A üstü 2. B üstü 4. B üstü mənfi 5. Deməli, burada artıq ixtisar eləyə bilirəm. Bundan bu ixtisar gedir. Bundan bu qalır 2-də 1. Burada qalır 2. Burada qalır 1. 2-də 1. A'nın üstündə mənfi 3 ilə 2-ni toplayanda eləyir mənfi 1. B'nin üstündə də 4 ilə mənfi 5-i toplayanda bu da mənfi 1 eləyir. Mənfi 1-ləri də mənfi üstü qüvvətin xassəsinə əsasən məxrəcə salıram. Olur 2AB. 1 bölünsün 2AB. Oldu ifadənin yekun sadələşmiş forması. Üçüncüdə 4 tam onda 8 ilə 5-i əvvəlcə yazıram yenə bayaq olduğu kimi. X üstü mənfi 3-ü yazıram. X-in kvadratını yazıram. Sonra Y üstü mənfi 2 ilə Y üstü 4-ü yazıram. Bərabərdir. Bunu vuranda 44 yadda 24 də yadda olur 24. X-in üstündə burada da deməli mənfi 3 ilə 2-ni toplayanda eləyir mənfi 1. Y-in üstündə mənfi 2 ilə 4-ü toplayanda müsbət 2 eləyir. Deməli, qalır surətdə 24 Y-in kvadratı. X üstü mənfi 1-də məxrəcə düşür. Deməli, müsbət olur. Bölünsün, X qalır. Və dördüncüsü. Dördüncüsündə əvvəlcə əmsalları yazıram. Yenə 3-də 2 vurulsun. Bu deliyi 4-də, 4-də 2-yə vuranda 8, üstünə də bir gəlində 9. 4-də 9. Sonra x üstü mənfi 6, x üstü müsbət 4. Y-in üstündə 1-dir, burada da Y-in üstündə mənfi 3-dür, bərabərdir. Burada 4 ilə 2 ixtisar gedir, qalır 2, 1. Bundan da bu ixtisar gedir, qalır 1, 3. Deməli, qaldı 2-də 3. X-in üstündə mənfi 6 ilə 4-ü toplayanda eləyir mənfi 2. Y-in üstündə də 1 ilə mənfi 3-ü toplayanda yenə mənfi 2, bərabərdir. Bir dənə 3-ü yazıram surətdə, 2-ni yazıram məxrəcdə. X üstü mənfi 2-yi məxrəcə düşürəm, olur X-in kvadratı. Y üstü mənfi 2-yi də məxrəcə düşürəm, olur Y-in kvadratı. 12-ci tapşırıq. İfadələri sadələşdirin deyil. Deməli, bu ifadənin qiymətini bu ifadənin qiymətinə bölməliyim. Bölmək üçün əvvəlcə mötərizələrin içini sadələşdirim. 2 üstü 5 ilə 2 üstü mənfi 5-i vuranda 2-ni yazıb 5 ilə mənfi 5-i toplayıram eləyir 0. 0 eləyəndə də olur 1. Deməli, bu ifadənin qiyməti 1-dir. Burada deməli, yalnız qalır A üstü 3. Bunu da kəsirlə yazıram. A üstü 3-ü surətdə yazıram. Məxrəcdə yazıram 2 üstü mənfi 2, A üstü mənfi 2, B üstü mənfi 3 bərabərdir. Məxrəcdə üstü mənfi olanları bilirik ki, surətə qaldırırıq olur müsbət. Ona görə də yazıram A-nın kubu 2 üstü müsbət 2, A üstü 2, B üstü 3 bərabərdir. 2-nin kubunu əvvəlcə yazıram 4. A üstü 3 ilə A üstü 2-yi vuranda bir-birinə əsas yazılır, üstlər toplanılır. A üstü 5, B-nin kubu. Tapşırığın ikincisində yenə də. Deməli, burada
bu mötərzəni buna bölməliyəm. Mötərzəni yazıb bölməni vurma ilə əvəz edirəm. Yəni kəsrin surət məxrəcinin yerini dəyişirəm. Bərabərdir. Bunu yazıram belə 3-də 9, bu da 1, 10. A üstü mənfi 4, B üstü n çıxılsın 2. C-nin kvadratı vurulsun. İndi artıq burada surətə qalxır. 5 üstü mənfi 2, A üstü 5, B üstü 2, C üstü mənfi 4, məxrəcdə də 6 üstü mənfi 1. Bərabərdir. İndi burada, deməli, bizdə var 3-də 10, əmsal olaraq yazıram bunu qabaqda. Sonra 5 üstü mənfi 2-dir. 5 üstü mənfi 2-ni yazıram 25-də 1 kimi. 6 üstü mənfi 1-dir. O da surətə qalxır, olur vurulsun 6. Bu oldu bizim əmsallarımız. İndi dəyişənlərə baxıram. A üstü mənfi 4-lə A üstü 5-i bir-birinə vuranda eləyir A üstündə 1. Sonra B üstü N çıxılsın 2-nin üstünə 2 gələndə 2-lər gedir qalır B üstü N. C-nin kvadratıdır. Burada da C üstü mənfi 4-dür. Bu da eləyir C üstü mənfi 2. Bərabərdir. İndi burada ixtisar eləsəm, deməli bu 3 ilə 6-nı ixtisar eləyirəm, qalır 2. 25 ilə də 10-u ixtisar eləyirəm 5-ə, burada qalır 5, burada qalır 2. Deməli məxrəcdə qaldı 5, surətdə qaldı 4. A üstü, deməli A-nın üstü müsbətdir, surətə yazıram. B-nin üstü də müsbətdir, B üstü N-i də surətə yazıram. C-nin üstü mənfidirsə, bunu məxrəcə düşürürəm ki, müsbət olsun, olur C-nin kvadratı. Bu da oldu ifadənin sadələşmiş forması. 13-cü tapşırıqda deyir A-nın B-nin qiymətləri verilir, ifadənin qiymətini tapın. Deməli A-nın qiymətini yazıram mənfi 0,5. Bunu onluq kəsrini adi kəsrə çevirsəm 10,5 olur. İxtisar gedir, qalır 2-də 1. B-də 6-dır. İfadəmizdə budur 0,5, A üstü mənfi 4, B üstü 8, A üstü 5, B üstü mənfi 7. Aha. İndi yenə burada bayaq olduğu kimi 0,5-i 4-də vururam. 0,5 vur 4. Vurulsun. A üstü, deməli A, mənfi 2-də 1-dir. Bu, mənfi 2-də 1-in 4-cü dərəcədən qüvvəti müsbət eləyəsdir. Və mənfi 4 olduğuna görə bunu da tərsinə çevirəm, olur 2 üstü 4. B üstü 8-dirsə, B-nin də qiymətini verib 6. Bunu hesablayalım, bir deyək. Biraz sadələşdirək, sonra yazarıq. Bunu buna vuranda, 0,5-i 4-də vuranda eləyir 2. A üstü mənfi 5-lə, A üstü 4, mənfi 4-lə A üstü 5-in eləyir A. 24. Bir deyək, bunu qarışdırdım hamısını. 0,5-i 4-də vuranda eləyir 2. A üstü mənfi 4-lə A üstü 5-in eləyir A. B üstü 8-lə B üstü mənfi 7-in eləyir B. Və salın bu qədər. İndi yerinə yazıram 2 vurulsun. A-nın yerinə yazıram mənfi 2-də 1. B-nin yerinə yazıram 6. Burada 2 ilə 2 ixtisar gedir. Qalır mənfi, bir dənə də 6-sı. Və salın bu qədər. İkincisində x-in yerinə 3,2 verib, bunu yazıram 10-da 32 kimi, 2 ixtisar gedir, qalır 5-də 16. Y-in yerinə də 0,2 verib, 10-2 yazıb ixtisar gedəndə qalır 5-də 1. Deməli, x-lə y-in qiymətlərini adi kəsrə çevirib sadələşdirdim. İndi ifadəni hesablayaq. 6-da 1 vur 24. X üstü 5-lə x üstü mənfi 5-lə x üstü 4-ü bir-birinə vuranda əsas yazılır, üstlər toplanılır, olur x üstü mənfi 1. Y üstü 4 ilə də Y üstü mənfi 3-ü bir-birinə vuranda Y-i yazıb üstlərə toplayıram. Y-in üstünə də 1 olur. Bərabərdir. 6-da 1 vur 24 vur X-in üstü mənfi 1. X-i mən 5-də 16 tapmışamsa üstü mənfi 1 olanda tərsin olur. 16-da 5 vurulsun. Y-in də qiyməti 5-də 1-dir. Bərabərdir. İndi burada baxaq ixtisarlarımıza. Deməli 6 ilə 24 ixtisar gedir, qalır 4. 5 ilə 5 ixtisar gedir. Bu 4 ilə 16 ixtisar gedir. Qalır 4-də 1. Və salın bu qədər. Axırıncı tapşırığımız tənlikdir. Tənlikləri həll eləmək üçün əvvəlcə onları hamısını eyni əsasa gətirmək lazımdır. Birinci tənlikdə, deməli 5 üstü n-i 5 üstü n plus 1-ə vururamsa, 5-i yazıram, bula üstlərə toplayıram. Üstlərə toplayanda olur 2n plus 1. Bərabərdir 125 də 5-in kubudur. Əsaslar eynidirsə, üstlər də eyni olmalı. Deməli, buradan alıram ki, 2n plus 1 bərabər olmalıdır 3-ə. 2n bərabər olmalıdır 2-yə, n də bərabər olmalıdır 1-ə. Bu birinci tənliyimiz. İkinci tənlikdə yenə vurmadı, əsas yazılır, üstlər toplanır. N ilə n-i toplayanda 2n plus 1 bərabərdir 5 üstü 7-yə. Əsaslar n-isə, üstlər də n olmalıdır. Bərabərdir 7-yə, buradan alıram ki, 2n bərabərdir 6-yə, n də bərabərdir 3-ə. Üçüncüsündə.
Deməli, burada bölmədir. 5-i yazıram. 2n çıxılsın n çıxılsın 2. Bərabərdir. 25 də olur 5-in kvadratı üstündə 7. 2n-dən n çıxanda n, n çıxılsın 2 qalır. Deməli, burada n çıxılsın 2 bərabər olmalıdır bu 5-in üstünə. Yəni 2-ni 7-yə vuranda neçə eləyir? 14. Buradan da alıram ki, n bərabərdir 14 üstə gəl 2. N də bərabərdir 16. Burada 3-cü ilə 4-cü tənliklərin yerini qarışdırmışam yenə. Deməli, 5-i yazıram. Burada da n-ləri toplayır. N-lə n-i toplayanda olur 2n plus 1 bərabərdir 5 üstündə mənfi 7-yə. Deməli, buradan alıram ki, 2n plus 1 bərabərdir mənfi 7. 2n plus 1 bərabərdir mənfi 8-ə. N də bərabərdir mənfi 4-ə. Bu birində 5-in üstündə 2n. Vurulsun. 25-i yazıram. 5-in kvadratı üstündə 2n plus 1. Bərabərdir. Bu bir 25-də yazıram. 5-in kvadratı üstündə 4. İndi yazıram. 5 üstü 2n. Vurulsun. 5 üstündə 2-ni bunlara vuranda eləyir. 4-dən üstə gəl 2. Bərabərdir. 5-in üstündə 8-ə. Burada deməli, əsas yazılır. Üstlər toplanılır. 2-nlə 4-dən toplayanda eləyir. 6n üstə gəl 2. Bərabər olmalıdır 8-ə. Buradan 6n bərabərdir 6-ya. N də bərabərdir 1-ə. Axırıncısında yenə 125-dir. 125-i yazıram. 5-in kubu üstündə n. Vurulsun. 5-in üstündə n plus 1 bərabərdir. Bu da 125-də 5-in kubudur. Olur 5-in üstündə kubun kubu eləyir 9. 3-3-ə vuranda. İndi 5-i yazıram. 3-n üstə gəl n plus 1. Olur 4-n plus 1 bərabərdir. 5 üstündə 9-a. Buradan 4-n plus 1 bərabərdir 9. 4-n bərabərdir 8, n də bərabərdir 2. Bu da oldu axırıncı tənliyimizin həlli. Hələlik bu qədər. Sağ olun, davamında görüşərik inşallah.